Mən Azərbaycan türkcəsində danışacağım və fikir edirəm ki, bizim demək alyansda olan, bizimlə işbirliyində olan Ərəb milləti ilə, Ələhvaz milləti ilə bizim yaxından işbirliyimiz var. Ancaq məsələ budur ki, hamı birlikdə İran adlanan yerdə yox, millətlər birlikində, Ərəb, Türkmən, Bəluç, Türklər, biz bir yerdəyik. İstəklərimizlə, şuarlarımızla və simgələrimizlə, Türk olaraq, Azərbaycan Türkü olaraq biz Ərəb millətinin kənarındayız. Və bunu da göstərdik. Millətimiz keçən 6-cı gün, şənbə günü, cuma ertəsi, bütün o rejimin cinayət əməllərini icra edənlər, Təbrizi və Azərbaycanı yenidən işğala almış zamanda göstərdilər, biz Ərəb millətinin kənarındayız, Ələhvaz millətinin kənarındayız. Açıq bilin ki, bizim sizin neftinizdə, petrolunuzda gözümüz yox. Özünüz malıza sahib çıxın. O neftə, o petrola özünüz sahib çıxın. Başqaları başqa şuarlarla, istəklərlə gəlsə yalandır. Döyür millətlərin döyürüdür. Əsarətdə olan millətlərin döyürüdür. Ərəbin, Türkün, Bəlucun, Türkmənin və başqa əsarətdə olan millətlərindir. Biz bir-birimizə qarşı deyiriz. Biz millətiz. Dövlətinizi yaradın. Təbrizdə də bizim millət şuarını verdi. Nə şah, nə şeyx, nə onların döküntüləri. Ərəb milləti, Türk milləti. Biz özümüz öz dövlətimizi yaratmalıyız. Və biz bunu yapacağız. Azərbaycan, Türkiyə, Azərbaycanda demokratik Türk Cumhuriyyətini yaradacaq. Biz bunu edəcəyik. Millət 6-cı cümrünü göstərdi və hamıya göstərdi ki, başqa yollara getməyin. Tehranda dedi ki, Tehran nə qədər abad olsa biz bərbad olacaq. Bunu bizim ulularımız, öndərlərimiz deyibdi. Ona görə də biz qardaşız Ərəb milləti ilə və burada mən söyləyirəm. Başqa dostlarımızın tərəfindən söyləyirəm və bir türk olaraq söyləyirəm ki, sonacaq biz sizlə varız. Burada sinif mücadiləsi deyil, millətlərin mücadiləsidir. 21-ci əsr bizim əsrimizdir, bizim dövrümüzdir və bizim millətlər qalib gələcək bu günləri və demək günən gecədən Ələhvaz bayrağını Əhvazda dalğandıranlara eşq olsun. Orada demək ki, cinayətkar Xameneyinin şəklini yandıranlara eşq olsun. O milli şuarlarla çıxanlara eşq olsun. Onlar bizim qardaşlarımızdır. Və Təbrizdə, Azərbaycanda, Ərdəbildə, Ənzəlidə, Urumiyədə, Əraqda, Savədə və Qəzvində, Qoşaçayda bizim demək ki, bütün şəhərlərimizdə, bütün Azərbaycan məmləkətində millətimiz millətlərin kənarındadır. Biz sizlə birlikdə axıra zək edəcək. Müstəqil, bağımsız, özgür Ərəb dövləti, Ələhvaz dövləti, Bəluç dövləti, Türkmən dövləti, Azərbaycan dövləti. Kimsələrdə istəyirlər, dövlət yaradılar, gözlərini bizim torpaqlardan yummasınlar. Bir qarız kimsəyə torpaq verilməyəcək. Ərəbin torpağında kimsənin gözü olmamalıdır. Türkün torpağında kimsənin gözü olmamalıdır. Bu cinayətlərə son qoyun. Bəzi yerlərdən, Tehrandan cinayətkərlər fitva verirlər. Gedin Türk toprağına, Ərəb toprağına, bu işlərdən əl çəkin. Bu işlər tutmayacaq. Mən Ərəb milləti ilə, hətta bu əziz canımla, onların kənarındayız biz. Axıradək onların kənarındayız. Hər yanda vuruşursunuz, bizim kənarımız sizin kənarındayız. Biz gördük ki, sizlərə duşqalar, playmotlar, güllələr əsər etmədi. Və bu mücadilə davam edəcək. Bir gün ənər, bir gün qatar. Axırda bu irticanın 100 illik çıxardıblar nəm Rıza, nəm nəmənə şah. Nə şah? Ərəbistana, Ələhvaza qoşun çəkib Rıza. O quldur gedib Ərəbistanı və kitab yazdırıb. Fəth elədim Ərəbistanı. Ərəbistana huzun çəkib, qoşun çəkib. Millətləri qırıbdır bu Rıza. Nə şah, nə şey? Biz bunların hamısını gördük. Ümmət Ərəbi yox. Millət Ərəbi. Millət Ərəbi. Ona görə də biz sizin kənarınızdayız. Başqa yerlərdən bir şey gözləməyin. Biz də bu rejimin axırına çıxacaq. Hər bir gücümüzlə, millətimizlə. Bunu da hamı bilir ki, siz də bilirsiniz. Böyük güc Azərbaycandadır. Bəni gələn olmuyoruz. Və çəkinməyiz. Böyük güc meydana çıxacaq. Hər kəs çıxır, söyləyir ki, bəniyə meydanda döyülər bu gün? Niyə Təbrizdə 10 milyon çıxır? Çıxacaq. Yanlısı yoxdur. Geci tezi var. Çıxacaq, onda hər şey Misrəcək, Tunesiyadək və demək Hindustanacək, bu Azərbaycan, bu Ərəb, bu Türk, bu Ərəb, bu Bəruz, bu Türkmən, bütün bu bölgənin hamısını silkələyəcək. Hamıza eşq olsun, var olasınız, qardaşlığımız möhkəm olsun. Təşəkkür edərim. Yaşa! Yaşasın Azərbaycan!